Düzdür, 1000 dənə günahı var, amma bəzi yaxşı əməlləri var ki, tərk etməyib. Çünki günahı çoxdur, amma yaxşı niyyətləri var. Bəzi vaxtlar o yaxşı niyyətləri, o yaxşı əməl bir nur kimi saçır onun qəlbində, qəlbindəki o qığılcım işıq saçır, o köz alovlanır, insan özün başlayır danlamağa, ondan sonra bir tövbə eləyir və dönüş həyatı dəyişdi. Günahın qapısından açırlar ha, oradan qayıdır. Oradan qayıdır, Allahu Ekber. Nə qəribə həyatdır. Qayıda-qayıda da ağlayır, ilahi, sən məni necə qurtardın? Mən ayaqlarımla hara qədər gəldim, sən məni hardan çıxartdın? Allah həmən Allahdır. Qurban olum Allaha, vallahi. Kaş ondan ünsiyyət qura biləydi bəşər. Kaş ondan ünsiyyət qura biləydi bəşər.